Hörmətli izləyicilər, Bakıxanov qəsəbəsində, Kristal Şadlıq Sarayının yanında bu binada 3 otaqlı yerçəkən mənzil satılır. Mənzil orta mərtəbədə yerləşir. 3 mərtəbəli binadır. Keçək mənzilin daxili ilə sizi tanış edim. Mənzilin giriş hissəsidir. Sağda sanitar qovşaq. Mətbəx hissə. Görünüş həyətədir. Təmir zəifdir. Kim istəsə alıb təmir eləməlidir. Bura böyük yataq otağıdır. Bura qonaq otağıdır. Böyük qonaq otağı var. Qarşısında eyvanı var. Çoxdan yaşayış olmayıb deyə bu vəziyyətdədir. Bura digər yataq otağıdır. Yataq otağına giriş qonaq otağından da qeyd edim ki, bu yataq otağının da qarşısında eyvanı var. Kladovkası var içində. Belə bir yataq otağıdır. Mənzil qanuni 3 otaqdır. İkinci mərtəbədə yerləşir. Qiymət 155 000 manatdır. Sənəd çıxarışdır. Kimə maraqlı olsa bizlə əlaqə saxlaya bilər.